Buyurun Elnur müəllim. Sağ olun Lala xanım. Mən açığı indi biz nəticələrdən danışırıq. Mən biraz səbəblərdən danışmaq istəyirəm. Öncə Nəzakət xanım gəlmişdi və qeyd edirdi ki, mənim bir övladım var. Mən onu çətinliklə böyütmüşəm. Əziyyət çəkib, atası pis vərdişi olub, mən bu uşağı böyütmüşəm. Və böyüdəndən sonra da Talih ailə qurub. Yəni Talih ailə qurana qədər ana qayğısı, ananın himayəsində olan bir övlad kimi böyüyüb. Bir şəxsiyyət kimi, yəni tam formalaşmayıb da, yəni daim ananın himayəsində. Ana nə deyibsə onu edib, ana onun üçün hər bir işi görüb və gəlib bəlli bir yaşa çıxıb. Sonra Talih evləndi Nuranə adında bir xanımla. Və orada artıq ana ilə Talih arasında problemlər yaşandı. Və o problemlərdən dolayı da Talih indi Nuranə ilə ayrıldı. Və Talih bugün tutaq ki, biz indi bilmirik həqiqət nədir, Aybəniz xanımdə doğrudan problem var, yoxdur, varsa hansı problemlərdir. Ancaq tək bir şey deyə bilərəm ki, Talih Aybəniz xanımın timsalında növbəti mamasını tapıb. Yəni, o qadın ona o qayğını göstərir. Talih danışanda da o xanıma baxır. Xanım icazə verərsə o fikrini bildirəcək, icazə verərsə bildirməyəcək. Talih incimə, yox, başqa bir şey deyəcəyəm mən. Yəni, burada yenə də məsələ gəlib çıxır valideyn-övlad münasibətinə. Əgər valideyn-övlad münasibəti tərbiyə yox, bəslənmə üzərində olacaqsa, talihlər çox olacaq. Bu cür talihlərimiz çox olacaq. Burada valideyn-övlad münasibətinin düzgün qurulması və Nəzakət xanım, anadır, bəli, üzr istəməkdir övlad anasından, övlad kimdir anasını bağışlamasın, birinci o. İkinci bir tərəfdən, Talihin özünə görə də argumentləri var. Talih bilir ki, mən ana ilə barışsam, ana bugünkü ailəmi də dağıdacaq, yenə də mən küçələrə düşəcəyəm, yenə də kimdənsə ailə qurmalıyam, yenə də ana ailəmi dağıdacaq, yenə təzdən ailə qurmalıyam. O özü də o müstəvidə bezib, yenə də deyirəm, məsələnin kökü, valideyn-övlad münasibəti və nəticəsi Talihdir, nəticəsi Aybəniz xanımdır, nəticəsi Nuranə xanımdır. Ona görə də hörmətli valideynlər, bu məqama diqqət yetirək, bugün ailələrdə uşaq sayı azdır və ona görə biz çalışırıq uşaq üçün hər şey edək. Ancaq hər şey etmək də tərbiyə yox, uşaq bəsləməkdir. O uşaq da böyüyəndə bəzən görürük, valideynin üzünə ağ olur və yaxud ailə üçün, cəmiyyət üçün problem yaradır. Yəni, bugün biz nəticədən danışırıq, ona hüquqi qiymət verərik. Ancaq reallıq budur ki, bu insan bu qadından əl çəkmir. Bəlkə 5 gündən sonra uzaqlaşacaq. Ancaq bugün o onun yanında özünü yaxşı hiss edir.